Şuşa şəhəri işğaldan azad edildi. İlham Əliyev öz dövlətinin suverenliyini hər şeydən üstün tutan bir lider kimi Azərbaycanı beynəlxalq aləmdə yeni müstəviyə qaldırdı. Bunu Riala müsahibəsində Azərbaycan Prezidenti İlham Əliyevin 2-ci Qarabağ müharibəsində rolunu şərh edən Rusiyalı politolog Yuri Movaşev dedi. Наше российское общество замечало, что всеми своими поступками, всей своей Bizim Rusya cəmiyyəti də aydın gördü ki, İlham Əliyevin özünün bütün adımları, xüsusən də Qarabağla bağlı fəaliyyəti sübut etdi ki, o tarixi liderdir. Hər şeydən öncə dövlətinin suverenliyini düşünən lider. Bunu daha kiməsə sübut etməyə və ya göstərməyə ehtiyac yoxdur. O, qarşılıqlı faydalılığı əsaslanan tərəfdaşlıq Azərbaycan üçün ehtiyac duyulduqda ittifaqlar qurmağa hazırdır və buna malikdir. Mən əminəm ki, İlham Əliyev tək Azərbaycan tarixində yox, dünya tarixində də öz yerini tutacaq. Onun uğuru budur. O, Azərbaycanı yeni beynəlxalq səviyyəyə qaldırdı. Не только в истории Азербайджана, но и в мировой истории, потому что он, по сути, что он сделал? Он вывел Азербайджан на новый международный уровень. Rusiyalı politolog qeyd etdi ki, Qarabağın azadlığı ilə İlham Əliyev tək regionda yox, beynəlxalq aləmdə də qələbə qazandı. Конечно, то, что он давал интервью и на русском, и на английском языке, да, это очень дорогого стоит, возможно, Әлбәттә, İlham Əliyevin rus, ingilis dillərində verdiyi müsahibələr çox qiymətlidir. Bəlkə başqa dillərdə də müsahibələri var. Mən bunu bilmirəm. Bakıya gələn və danışıqlar aparan bütün nümayəndə heyətləri gözləmirdilər və hesab etmirdilər ki, İlham Əliyev bu dərəcədə əminliklə öz dövlətinin maraqlarını müdafiə edəcək. ATƏT-in Minsk qrupunun nümayəndə heyətinin Bakıya səfəri yadımızdadır. Mən çox təəccübləndim. Mən bu görüşü orijinalda izlədim və Azərbaycan üçün yaxşı mənada sevindim. İlham Əliyev onlara qarşı çıxdı və o qalib gəldi. Tək regionda yox, həm də beynəlxalq aləmdə qalib gəldi. Bu isə ən yüksək səviyyədir. Он победил, он победил не просто в регионе, он победил на международном уровне. Это разные вещи, да? Это более это самый высокий уровень. Regiondakı hərbi siyasi vəziyyəti analiz edən politoloq Azərbaycanın bölgədə rolunun artmasını da xüsusi vurğuladı.